Salam hörmətli istifadəçilər, bu gün yeni video ilə sizin qarşınızdayıq. Deməli, bugünkü videomuzun mövzusu Android-da offline işləyən navigatordur. Hansı ki, bu navigator Azərbaycan Əmlak Komitəsinin səfərlərimizə aiddir, AZNAV navigatorudur. AZNAV navigatorun göstərməzdən əvvəl ümumi məlumatları verim. AZNAV navigatoru Azərbaycan dilindədir, proqram başlayaq, Azərbaycan dilində çalışır, offline işləyir, yəni internetə bağlı olması lazım deyil, yalnızca GPS açıq olmalıdır, yəni yerinizi bildirməlisiniz, məkan xidməti aktiv olmalıdır. Əlavə olaraq da navigator Azərbaycanın daxilindəki bütün yollarda sürən tənzimləyicilərinin, yəni radarların və polis postlarının yerlərini göstərir, sürət həddini aşdıqca göstərir. Gəlin indi isə deməli baxaq proqramımıza. Həmişəki kimi Google Play-ə daxil oluram kompüterdən. Navigator çoxdur internetdə, yəni Google Play-də də həddən çoxdur. Ona görə yazanda xahiş edirəm, yazışın bu cür yazın. Az böyük hərflə, navın nısını da böyük hərflə yazın. AZNAV. Gördüyünüz kimi navigatorlar açıldı. Burada gördüyünüz NAVAZ da var, AZNAV da var. Biz AZNAV-dan danışırıq. Həmin bu yaşıl ikon olan navigator. Gəlin indi isə navigatora yaxından deməli baxaq. Navigatorda bəzi belə deyək, özelliklər var. Hansı ki, məsələn, hərəkət sürətinin 90 km/saat olan yerdə siz 99 km/saat sürətlə getdikdə navigator heç bir məlumat və bildiriş vermir. Əgər saatda 100 km sürətə çatarsa avtomobilinizin sürəti, yəni radara düşmə təhlükəsi ilə qarşılaşdığınız anda belə deyək, inzibati xətalar məcəlləsinə görə yol hərəkəti qaydasını pozduğunuzu başa düşdüyü anda navigator sizə bildiriş verməyə çalışır. Bu bildirişi həm səslı, həm də ikon şəklində ekranın sağ tərəfi yuxarısında göstərir ki, məsələn, belə deyək, siz sürət həddi 10 km/saat açmışsınız, aşmışsınız, artıq 110 km/saat hərəkət sürətinə hərəkət eləyirsiniz, amma əslində 90 km/saatla hərəkət eləməlisiniz. Əlavə olaraq navigator şəhər tipində, yəni tip olaraq şəhər tipində sizə göstərir getdiyiniz əraziləri ki, hansı ərazilərdəsiz və getmək istədiyiniz yolları da belə deyək, sizin qarşıda seçənək olaraq verir. Yəni bu normal navigatorlarda var bu özəllik. Belə deyək, məsələn Bakıya getmək istəyirsiniz. Bakıya getmək üçün belə deyək, bir neçə alternativ yolunuz var. Həmin o alternativ yolları, hərəkət sürətlərini, yəni hərəkət sürətinə aid olaraq gediş saatlarını sizə göstərir navigator orada. Görürsünüz, bax burada göstərdiyim kimi 2 müxtəlif alternativ yol var və 2 alternativ yoldan sonra bir dənə də yol var. Onu da sizə göstərir bax bu hissədə. Yəni tip olaraq da şəhər tipində bu cür yolları, hərəkət istiqamətini sizə göstərir navigator. Navigatorun belə deyək, yəni Azərbaycanda ən yaxşı istifadə oluna biləcək navigator məncə AZNAV navigatorudur. Yəni navigatorun iş prinsipi, iş rejimi, həm də offline işləməyi, bu özü böyük bir avantajdır navigator üçün. Navigatoru yüklədikdən sonra o sizə Azərbaycan dilində hər şeyi özü izah eləyəcək. Yəni navigator haqqında bir danışmağa ehtiyac yoxdur. Bütün hər şeyi Azərbaycan dilində sizə göstərəcək navigator. Videonu izlədiyiniz üçün təşəkkür edirəm. Kanala abunə olub videonu bəyənməyi unutmayın.